Salam, hər vaxtınız xeyir əziz qardaşlar, əziz izləyicilər. Bax gördüyünüz, bax bu heyvanlar satılır. Hamısı 1-2 doğmuş, qoş kimi heyvanlardır. 475 baş heyvan əziz qardaşlar. Əksəriyyətinin ağzında quzu dişi var. Bax bunlar hamısı 1-ci, 2-ci qarına doğmuş boğaz heyvanlardır. Heyvanlar da görürsünüz əziz qardaşlar sürünü. Bax sürü. Boz, TX boz, qomral, boz kərə. Əziz qardaşlar, bax belə heyvanlardır. Hamısı damazlıq. Hamısı 1-ci, 2-ci qarına doğmuş. Sırf boz kərə, qomral, kərə, şişəklər. Gördüyünüz kimi əziz qardaşlar, heyvanlar bax belə yetiyi də çoxdur. İçində bir 200-250 dənə bax elə. Bax qomral, şişək, bax qızıl elə, bax bu gün doğacaq. Görürsünüz? Bax elə yetiyi şişəklərdir. Kimlər almaq istəsə əlaqə saxlayıb, buyurub gəlib ala bilər. Allah alan qardaşlarımıza xeyir versin. Heyvanların bax budur sortu. Sırf boz kərə. Bugün də dekabrın 9-udur əziz qardaşlar. Bax 9-u dekabr, bax çəkiliş eləyirəm. Heyvanlarımız bax bunlardır. Allah kimlər alsa xeyrin versin, bərəkət versin. Qapısında birə min olsun. Bax görsünüz heyvanları. Superdir heyvanlarda əziz qardaşlar. Super. Bax bunların hamısı, bozların hamısı bax 1-ci, 2-ci qarınadır. Bax bu bozların. Bunları görürsüz ha bu bozları. Bax bax qızıl yelin. Sürün mal olsa əziz qardaşlar. Bu heyvan malla da barter olunur. Yəni dəyişirlər malla, mal heyvanı ilə. Kom mal olsa dəyişər. Bax bu bozlara baxın bir dənə. Bax bax bunlar. Bunların hamısı 1-ci qarınadır da. Hamısı 1-dir. Bax, qızıl yelin, bax, boza bax. 2 qarında o, bax, 7-dir. Maşallah, qoş boydadır. Şişək 7-dir. Allah alan qardaşlarımıza xeyir versin. Yəni, biz bunu xeyrin görmüşük. Alan qardaşlara Allah çox-çox xeyir versin. Gənə deyirəm, sürün malı olsa malla bartel eləyərik. Yəni, bir qapının məhsulu malla. Bax, 2-3 günə doğasıdır. Bax, bax, bax. Bozlara bax. Hımsı danadır da bunlar, nəziz qardaş.